mekan olan oğullarımızı ev yok. Ya da sen Vatan Muharebesi'ne çıkmasın. Ya da sala. Ya da sala. Ve arzu edeyim ki onlardan sağ salamat oldukları bayrede bir hoş haber eşitilsin. Onların da hatırasını biz yad edeyim. Onların atanalarının, valideynlerinin gözleri yollardan yığılsın diyelim. Bir daha şehit mezarı gelecekten hoş sabahtan soraktı diyerek ben artık mezar önünde bu tedbirimizin anım merasiminin birinci hissesini tamamlamak istiyorum. Fikrim bir an kesmişe yol açtı göçtü benim. Elin bir müdrik sözü yadıma düştü benim. Kahramanlar ölmeyir. Kahramanlar ölmeyir. Birisin yakın da, yad da. Onlar bizimle birge yaşayırlar hayatta. Onlar ve bizle birge gülüp sevinenler de onlardı kalbimizde heykele dönenler de. Allah rahmet eylesin. Ve buyur hürmetli din kadimimiz. Böyle esir Azerbaycanlı olan kardeşim. Buyurun. Başlayın ve rahmeten Allah'a. İnşallah. Enene alma almış şehitler fiyabanımız, tek şehitlerin yakınlarının ezlerine ziyaretçilerini bildiğiyiz. Bugün işte bütün Azerbaycan halkının, Azerbaycan'a sevgisi, mehabbet olan, damarında Azerbaycan karı akan her bir vatandaşın artık bir ocağıdır, biridir, ziyaretçilerdir. Bu iller ərzində bilirsiniz, pandemi dövründə bizim bir çox ziyaretçilerimiz, birilerimiz, inancı insanların yüzüne bağlı oldu. İnanın ki o insanlar öz təsəllisini, öz dualarını, ziyaretlerini məhz bu şəhidlər fiyamanda, şəhidləri ziyaret etməyi gördüm. Və inandırmam ki sizi, yəni burada sizin neçə dəfə özünüzdə bulunmuşsunuz, gördünüz, şahid olmuşsunuz. Hər gün yüzlərlə, minlərlə insanlar şəhidlər, hətta təzə evlənənlərimiz belə gəlib iş fəzbalarını bu şəhidlərdən alırlar, sanki bunlardan halallıq alır. Sonra ailə həyatlar, təməllər, qaldım atırlar. Bugün talihin anım günüdür. Biz onun mövruz günündə, doğum günündə burada bir dəfə söhbətimiz olur. Dəfnində burada iştirak eləmişik, dört mərasimdə iştirak eləmişik, şəhidlərində olmuşuq. Amma Talih də digər şəhidlərimiz kimi burada bir çox şəhidlərin adlarına baxanda adlar da sirri bir adlardır. Yəni biz sanki bu vaxtı dünyaya gələndə valideynlər məqsəd yönlü adını Talih qoymuşlar. Bəli, Talih bu adı doğruluqdur. Bizim Azərbaycan xalqı taliyində bir dəyişiklik etdi. Siz təsəvvür edin, 30 illik həsrətə son qoydu. Özündən qabaq ki, 90-cı illərin şəhidlərin qisasını aldı, Xocalının qisasını aldı, 31 Martın qisasını aldı, 20 Yanvarın qisasını aldı. Bizim orada, bayaq siz dediniz, itkinlərimizin qisasını aldı. Talih və Talih kimi digər bizim şəhidlərimiz sözün əsl mənasında, bayaq siz şehir parçası dediniz, bunlar ölməyiblər, bunlar dirilirlər. Bunların dirliyinə ən barizində, bugün burada yüzlərlə, minlərlə insanların bir ara yığışması, cəmləşməsi, hər bir evdə artıq onlar üçün bir güşə ayrılır. Bu güşələr artıq bir kirlidir, bir ziyarətgahdır. İnsanlar gedirlər, orada dualarını edirlər. Və talihdə bizim bura yığışmağımızla bir